Herkese salam olsun aziz izleyiciler. İzlediğiniz bu ev Balabağmanda Gəncəli küçəsində yerləşir. Buyurun evin içine geçip evle tanış olalım. İzlediğiniz gibi bu evin navesidir, girişidir. Ev iki mertəbəlidir. İki sot torpaqda tikilir. Evin ümumi sahəsi isə 140 kvadratdır. Bura birinci mərtəbəsində olan birinci otaq. Ev sahibi buranı əl damı kimi istifadə edir. Amma siz istəsəniz yataq otağını çevirə bilərsiniz. Bu otağın ölçüsü isə 4.60x4-dür. Bura isə birinci mərtəbənin digər yataq otağıdır. Buranı da ev sahibi əl damı kimi istifadə edir. Buranın isə ölçüsü 5x4-dür. Evin sanitar qovşağı birinci mərtəbəsində yerləşir. Buradan sanitar qovşağa yoldu. Bura hamamı. Bura isə sanitar qovşaq. Burada manqal üçün yerdir. Və burada 20 tonluq su hovuzu var. Buradan ikinci mərtəbəyə pilləkən var. Bura mətbəxdir. Buranın ölçüsü 4x2.30-dır. Buradan bir yataq otağına keçid var. Bura detski yataq otağıdır. 5x3.5-dır. Detski yataq otağının yanında digər bir yataq otağı var. Buranın isə ölçüsü 4x2.60-dır. Bura zaldır. Buranın ölçüsü isə 8x4-dür. Burası isə digər yataq otağıdır. Ev sahibi buranı desək mini zal edib. Buranın isə ölçüsü 4.5x4-dür.
Bura isə digər yataq otağıdır. Buranın ölçüsü 5'in 4'ədir. İzlədiyiniz kimi ev budur əziz izləyicilər. Evin 24 saat ağ suyu gəlir. Bizi izləyib kanalımıza abunə olmağı unutmayın. Hər birinizə təşəkkür edirik. Sağ olun.